bugünkü bizim canlı yayımızda biz suallarla yaxınlaşacaq bizim ustalarımıza və suallar verəcək. Gəlin başlayaq ilk sual Surat ustaya. Surat usta bir gözəl bir sual verək. Görək o sualın cavabını bilirmi? Demək dünyanın ən uzun ömürlü qaş hansı qaş sayılır? Demək belə yəni ki elmin nöqteyi nəzərdən yəni ki bizə verilən məlumata görə iş ən uzun ömürlü qaşı ilk dəfə Tutankhamun'un Kleopatra'ya çəkmişdir. O vaxtdan yəni bu sferə başlamışdır. Belə hal-hazırda Türk effekti olaraq ən uzun ömürlü qaşları Tibet dağlarında manaxımız var, Emil Namıqoğlu. O çəkir, həqiqətən bu ictimai sorğu çox dərindən analiz edir. Yəni oturub gəlinsin, nə deyə bilim ki, daha uzun ömürlü Türk effekti olsun. Fibro Studio. Cavab Fibro Studio'dur. Fibro Studio'da qaşlar daha uzun ömürlü olur. Biz keçid alırıq. Hər kəsdən balaca-balaca suallar veririk və Madinə xanımın sualını da verək. Madinə xanım, ağ tüklər, xanımların qaşlarında ağ tüklər varsa, onlar bunu necə həll etməlidirlər? Siz onu necə həll edirsiniz? Biz bunu tam kökündən həll edə bilmirik, təəssüflər olsun ki, tüklərin folikulları dərinin altında yəni yerləşdiyinə görə biz ona heç bir təsir edə bilmirik. Sadəcə prosedur zamanı ağ tükləri götürüb əvəzindən altından öz işliklərimizi, öz tük effektimizi veririk. Siz isə davamlı olaraq çıxırıq, onu götürə bilirsiniz. Həmin qaşlar, ağ tüklər çıxanda demək onları götürürlər həmin xanımlar, düzdür? Başqa cür, yəni əlacı yoxdur ağ tüklərin, təəssüflər olsun. Oldu, çox sağ olun. Çox sağ olun, təşəkkürlər. Biz keçid alırıq növbəti ustalarımızdan birinə. Demək, gözəl bir əl qabiliyyəti olan Elşən ustanın sualını verəcək. Elşən usta da sual belədir. Fibro studiyanın ümumiyyətcə başqa studiyalardan əsas fərqi nədədir? Yəni? Əsas fərqi işlətdiyimiz boyalar fibro su tərkibli orqanik boyalardır. Qaşda heç bir halda qızarmır, göyərmir, iz çapıq saxlamır. Üstünlüyümüz ustaların profesional şəkildə kurs keçməsidir və daha profesional kurs keçdiyimiz üçün qaşlar çox mükəmməl şəkildə qalır. Çox sağ olun, təşəkkürlər. Sağ olun, gözəlməzdir. Bu körpü Fi körpüsüdür. Bu körpüdən keçən hər kəs Fi Akademiyanın üzvü olur. Demək, səbəbi Nərmin Laşes. Sizin elədiyiniz Laşes nə qədər qalır? Kipik laminasiyası ay yarım, 2 ay qalır. Qaş laminasiyası 1 ay, ay yarım. Çox sağ olun, təşəkkürlər. Sağ olun. Geçen bir linerdir, görürüm. Demekse bu hüsta dudağ boyası ile bağlıdır. Sualım belədir ki, xanımlar dudağ boyasını öz təbii dudağ boyasına uyğun seçə bilərlər mi? Ya ona ondan biraz tünd, yəni çox fərqlənməsin deyə? 100%. 100% seçə bilərlər. Təbii ki. Yəni bu onların dudağına sadəcə bir tonun ton verilməsi o sayılacaq, düzdür? Belə deyək, loru dildə asfijit edəcək dudaqlarına ilgilər. Asfijit edərkən ilkin zamanda xanımın dudağı bir ton tünd görsənir, həmin o bir ay ərzində bir ton tünd görsənir, ya bir neçə ton görsənir, sonra bir tona düşür? Bir ton fərqlənir və sağlandıqdan sonra da tam olaraq 0,5% elə bil ki, biraz düşür. Yəni 1,5 olur, olur, düşür, olur 1. Düzdür? Oldu, çox sağ olun. Təşəkkürlər. Bizim xarici ölkədə keçirdiyimiz kurslardır bu. Madrid, Türkiyə, İspanya, İran, Libanon, Kolumbiya, Ukrayna, Puerto Rico, Germaniya. Bir ən qalıb Mars. Marsa da gələcəyiz. Kosmos. Tural ustamıza yaxınlaşırıq. Tural ustamıza müştərimizi göstərmirik. Narahat olun. Demək, Tural usta hal-hazırda liner edir. Gizli linerdən bağlıdır sualımız. Gizli liner, həqiqətən o gizli olurmu? Ya bu sözü belə gizli gəlir? Adı, sözü yəni əslində kipri arasına eylənir o. Müştərinin seçimindən asılıdır. Biraz qalın da eləmək olur, yoxsa tam kipriyin arasında eylənir. Problem yox.
Ne yani, kadar gizli olsa da görsene. Məqsəd yani gizli olsa da yenə də sütaki düzlü şəkildə hiss olunur. Ama gizli hardasa sayılır yenə. Hardasa gizli sayılır. Obrusu linerdən əlbəttə ki gizli sayılır. Onun üçün ki obrusu liner tam əməli başda görsənir. Hı. Çox sağ olun, təşəkkürlər. Bunlar da mənim tələbələrimdir. Suzanna Morales masterliği için İspanya'dan gelmiş. İnşallah tezliğine master olacak. Bu da el işi. Ana Hanım. Tezliğine bu beni tanıyacaksınız. Azerbaycan'da tanıyacaksınız. Buna göre ki o bizim kursumuzu keçir. Keçi alırıq. Kalma Hanım'a. Kamak Hanım. Tamam. Hoş gördük Kamak Hanım. Demek dırnağların tez düşme ve kırılmasının esas sebebi nedir? Yani? Tez düşmenin sebebi belə deyebiliriz size. İstifadə olunan materiallardan çok şanslıdır ve eyniyle önceki videomuzda vurguladığım kimi dırnağın yağlı olup olmamasından. Yani dırnağın yağlı olması təqdirde ve işlettiğimiz materiallar əsasən dırnağlarda düşmeler çok olur. Kırılma ve tanımlar asanlık ehtiyatlı hareket eləsələr, yani ay yarıma kadar, iki ayda da korreksiyalarımız, yani hafazda xanım korreksiya gəlir, heç bir qorxma, heç bir şey yoxdur. Başlayacak inşallah korreksiyasını. Yani işlettiğimiz material, keyfiyyatlı material olmalı ki uzun müddətli qalsınlar. Demek ben görürüm ki hanımların dırnağı aslında yaxşı kalır ama o uzandığına göre sonra yaxşı da kalırsa siz onu sökəsi olursunuz, təzdən yığırsınız, bəli, düzdür? Bəli, bəli, karakter olur. Hmm, öz el işini sökəndə belə incimir. Ben de sağlayayım ki tez uzanlar, tez gəlirlər. Sağ olun. Nana keratin, go, go, go. Demek nana keratin. Laminatsa var da bir diğerdir. Qiymət neçədir sizdə laminatsa? Qiymət hal-hazırda indirimdən 50 yox 30 manat botoks boya daxildir qiymətə. Botoks və boya daxildir qiymətə. Siz həm də deməli laminatsa zamanı kipirləri boyuyursunuz. Bəli, kiprikləri boyuyuruq qarınızda. Həm də qaşı boyuyursunuz. Qaşı da olar, bəli. Qaşı da edirsiniz. Ehtiyac olduqda. Bəli. Oldu. Çox sağ olun, təşəkkürlər. Tamirlan usta. Bu saç kesimidir Tamirlan usta. Evet. Bu saçı tam kesmişsin ki burada bir şey kalmıyor. Hanım düşmüyor, narahat olmuyor. Bu kesimi her adam kesebilir ona öyle. Haa, kısa saçlar ise daha çetindir. Elbette çok çetindir. Gelin size görseydim necə bu kesir, siz de gelin evde kesin. Mümkün değil. Mümkün değil ha. Yani sizde olup mu mesela çünkü hanımın saçı çok uzun olup ama hanım kari böyle konkret kari istiyor ve siz özünüz de ürəyiniz ağrıya ağrıya o kari niye eləmişsiniz? Hem işte dəfələrlə oldu çünkü ben uzun saça kısa eləməyə heyfimdir. Heyfiniz ya. Mesela bu hanım da her defa biz dalaşırız. Ben az kəsirəm o deyir çok kəsirəm. Ben az kəsirəm o deyir çok kəsirəm. Çok sağ olun Eyvaz usta. Necədir işler? Bəylər və uşaqlar saç kəsimi burada bir aura yaradır. Çox gözəl keçdik biz. Fuad ustaya yox, biz Nano ustadan başlayıb Fuad ustaya gələcək. Salam. Salam. Bu studio Nano stüdyosudur. Saç kesimleri. Demek saç keratini. Saç keratinle bağlı bir sualım var size. Demek nano keratin var ki uzun müddətli kalır. Düz değil mi? Yani benim müştərim 9 ay nano keratinle gəzir. Bəs bunun kısa müddətlisi var mı? Yeni yani? Texnikası var. Yeni texnikası var. Bir aylık keratin düzləşmə. Yani saçları bərpa edir. Bir aylık. Ki siz saçınızı uzadın ve sonra o yanıqları temizleyersiniz.
Çünkü risk ki yanakları sırazı kessek, saçta çeki itirilir ve kızama prosesi gecleşir. Bir nümune gösterebileceğim, misal için manikürecimden. Misal için. Bu saç 7 ay bundan kabak olur. Dibde, dibde bakın. Misal için. 7 ay bundan kabak, yani saç bile buruk buruktur. Artık biz nanokeratin edenden sonra bunları düzlüğü kalıp yerinde. Sadece nanokeratin yeri düzdü, ama yeni çıkan yer ise... Bəli, bize lazım olur ki, her defa biz dibden çıkan saçları keratin. Elə bir saç rənclənməsi kimi, elə bir yeni çıkan saç doğru. Daha əyridir, ama nanokeratin hissəsi isə daha düzdür. Uh-huh. Demek bu xanım bundan öncə edib nanokeratin, düz deyim? Bəli, 7 ay bundan kabak. Saçı buradayım. Ve yeni texnologi ondan ibaret. O yalnız yanıqları dert etmek için müvəddəti olarak ki sonra siz onları təmizləyirsiniz.